Salamlar, vaxtınız xeyir. Real intervyu verilişi efirdədir. Bu dəfə verilişimizdə Dağlıq Qarabağ münaqişəsi ətrafında aparılan danışıqlar, ATƏT-in Minsk qrupu həmsədrlərinin son bəyanatları və eləcə də Xarici İşlər Nazirləri səviyyəsində planlaşdırılan görüş barədə müzakirə aparacağıq. Təbii ki, bütün müzakirələri studiyamızın qonağı ilə birlikdə aparacağıq. Qonağımız isə keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarovdur. Tofiq bəy, xoş gəlmisiniz. Salam. İlk öncə dünənki bəyanatdan başlayıq. ATƏT-in Minsk qrupunun həmsədrləri Dağlıq Qarabağda keçirilən qondarma seçkilərlə bağlı bir bəyanat verdi hər üç həmsədr və orada bir detaldan dərhal başlamanızı xahiş edirəm. Orada qeyd olunur ki, Dağlıq Qarabağ əhalisinin öz gələcəyə barədə qərar qəbul etmək rolunu tanıyırıq. Lakin Dağlıq Qarabağ Respublika kimi nə həmsədir ölkələr, nə Minsk qrupunun üzvü ölkələr, nə də kimsə tanıyır. Bax, bu ikili bir bəyana təsiri bağışladı. Ya bunu mən elə başa düşürəm. Bax, buna bir izahatı verməyə çıxan. Gəl ondan başlayaq. Bu bəyanat görəsən 511-cidir, yoxsa 611-cidir. Ümumiyyətcə, bunu kimsə sayır, yoxsa yox. Nəyə görə mən bunu deyirəm? Çünki bu bəyanatların öz yeri var. Və bu bəyanatlar sayı çoxaldıqca onların qiyməti də aşağı düşür. Əslində qalsa bəyanat nəyə görə verilir ki, vasitəçilərin bu və ya digər mövqeyi çatdırılsın ölkələrə, yəni münaqişədə olan ölkələrə. Amma ictimaiyyəti götürsək, inanmıram ki, bu bəyanatlara kimsə ya ümid bəsləyir, ya da inanır. Ona görə orada yazılan fikirlər ilk növbədə bu diplomatların mövqeyini əks etdirən bir mövqeylərdir. Və onlar klasik Birləşmiş Millətlər Təşkilatın üslubunda yazılıb. Hər tərəf orada müsbət və mənfi elementləri tapa bilər. Amma əsas bir nöqsanı ondan ibarətdir ki, orada real təklifi yoxdur. Sadəcə olaraq onlar deyirlər ki, biz danışıqlar davam olunmalıdır, kontaktlar davam olunmalıdır və s. Bu da biz gördüyümüz kimi heç bir nəticə verən deyil. Yəni, bu baxımdan mən sizə bunu təhlil eləyə bilərdim. Amma ehtiyac varmı ona? Yəni, sadəcə bir məsələ ki, yəni, Dağlıq Qarabağda seçkilərin keçirilməsinə dolayısıyla etiraz etmir və ya digər dövlətlər kimi üçün. Türkiyə Xarici İşlər Nazirliyi, Gürcüstan Xarici İşlər Nazirliyi bəyanat verdi ki, biz bu qondarma seçkiləri tanımırıq. Həmən şey onlar da deyə bilərlər. Çünki onlar deyirlər ki, biz əhalisinin bu seçkilər yolu ilə hakimiyyəti formalaşdırmağı tanıyırıq. Əhali deyəndə biz demədik ki, ermənilərdən ibarət əhali. Biz orada vurguluyuruq ki, bu sülh prosesin nəticəsində bütün məsələlər həll olunacaq. O cümlədən də qayıtmış azərbaycanlıların da əhalisi orada səs verəndə biz bu seçkiləri tanıyacağıq. İndiki seçkilər isə onlar tanımırlar və özləri qeyd elədiyi kimi onlar istəyirlər ki, bu sülh prosesi davam olunsun. Yəni, siz onlardan soruşsunuz, təxminən belə bir izahat ala bilərsiniz. Və buna aid də bəzi sübutlar gətirmək olar mətindən götürülmüş. Mən yenə də deyirəm, bilirsiniz, bunun əhəmiyyəti o vaxtı olardı ki, doğrudan da ki, biz bu bəyanatlardan nəsə gözləyərdik. Biz indi hamı başa düşürük ki, bəyanat yolu ilə bizim işğal olmuş torpaqlar azad olunmayacaq. Ümumiyyətcə, bəyanatla torpaqlar azad olunmadı, olunmayacaq. Baxın, görün, vaxtı ilə İraqda baş verən hadisələri götürək. Hətta Amerika Birləşmiş Ştatları müttəfiqlərlə bir yerdə Kuveytin işğalından sonra bəyanat, hətta ultimatum veriblər. Və bunu bəyanatdan sonra torpaqlar azad olub? Yox. Güc istifadə olunandan sonra Kuveyt azad olunub. Digər misalları gətirə bilərik. Baxın, görün, indi tez-tez biz Ukraynanın arazi bütövlüyünə aid bəyanatlar eşidirik, sanksiyalar qəbul olunur və digər addımlar atılır qərb tərəfindən.
Amma bu hansısa nəticələrə, real nəticələrə gətirib çıxardıb? Yox. Və təəssüflər olsun ki, indiki məqamda biz açıq başa düşməliyik ki, bu bir belə deyək, mübarizənin bir hissəsidir. Yəni Azərbaycan öz ərazisini, ərazi bütövlüyünü bərpa etmək üçün, suverenliyi bərpa etmək üçün müxtəlif istiqamətlərdə mübarizəni aparır. Və bu diplomatik mübarizə adlanan bir və siyasi mübarizə adlanan bir prosesdir. Onun digər elementləri əvəz eləməyinə ümid bəsləmək düzgün olmaz. Amma təbliğatı baxımından, digər məsələləri baxımından bu proses getməlidir. Və bu proses gedir və biz də görə bilərik ki, burdan bir nəticə çıxartmaq olar ki, vasitəçilər indiki vəziyyətini qəbul eləmirlər və erməni tərəfi çağırırlar danışıqlara. Burada bir məqam da çox vacibdir. Bu bəyanat o vaxtı verilib ki, Nikol Paşinyan artıq ayrı bir mövqeyini bəyan eləyib. Yəni, Qarabağ, onlar dediyi kimi, Ermənistanlı. Yəni, ümumi işğal olmuş ərazilərin hamısı Ermənistanın bir hissəsidir. Bunu açıq bəyan eləyib. İndi onların mövqeyinə də bu bir növ ziddir. Ziddiyyət təşkil edir. Çünki yaxşı, orada seçkilər, yəni demək olar ki, bunlar munisipal bir seçkilərdir. Yerli idarə etmə bir seçkilərdir. Yəni bu baxımdan vəziyyət çox mürəkkəbdir. Və mürəkkəbdir ilk növbədə ona görə ki, danışıqlar prosesi dalana dirəlib. Və indi verilən bəyanatlar onu göstərir ki, nəinki danışıqlar, real danışıqları, hətta danışıqların imitasiyasını, o ki, vasitəçilər uzun müddət bu imitasiyanı aparırdılar, orada-burada görüşlər təşkil edirdilər, reallıqda heç nə müzakirə olunmurdu. Yəni, hansısa tezislər müzakirə olunur. Biz deyirdik ki, ərazi bütövlüyümüzü təmin etməlisiniz, torpaqları qaytarır, biz torpaqları qaytarmırıq. Vəssalam, bu iki dənə tezisdən ibarət diskussiyalar gedirdi. Yəni, bu real danışıqların imitasiyası idi. İndi bu imitasiya üçün də heç bir əsas qalmayıb. Pəs Paşinyan, niyə birdən-birə bu addımı atdı və belə bir bəyanata getdi? Bu, daxili, belə deyək, siyasətə mi hesablanmışdı, populizm idi, öz düşmüş reytingini qaldırmaq istəyirdi, yoxsa artıq Ermənistanın bir mövqeyi kimi ki, bunu bu da bizimdir? Paşinyan ziddiyyatlı bəyanatlar verib. Ondan qabaq belə bir bəyanat ya da belə bir mövqey onlar hər yerdə göstərirdilər və bəyan eləyiblər ki, Dağlıq Qarabağ, yəni Artsax Respublikası, dırnaq arası təbii, birbaşa danışıqların üzvü olmalıdır. Uzun müddət, bir neçə ay təxminən onların mövqeyi bundan ibarət olub. Onlar görürlər ki, bu mövqeyi qəbul eləyən yoxdur və onlara hətta Rusiya Xarici İşlər Nazirliyi tərəfindən bir irad kimi tutulub ki, 98-ci ildən etibarən, yəni aprel ayından prezident Moskvada yerləşən prezident otelində görüş olub. Prezident Heydər Əliyev və təzə seçilmiş prezident Koçaryan arasında və Xarici İşlər Nazirləri də iştirak eləyib və orada mən və Askanyan bu görüşdə iştirak eləmiş. Yəni, tək bətək demək olar ki, görüş olub. Və bu görüşdən sonra təzə format qüvvəmi, format yəni tərkib, danışıqların tərkibi və formatı təsbit olunub ki, iki ölkə başçısı arasında gedən danışıqlardır. Və faktiki olaraq o vaxtdan Ermənistan dövləti bu işğalı, etnik təmizləmələri, sonra hər bir şeyi, məsuliyyətini öz üzərinə götürüb və danışıqlar aparırdı. Və mənim yadımdadır, Koçaryan o vaxtları Heydər Əliyeva birbaşa deyib ki, bizə deyir, ara deyir, fiqurlar nəyə lazımdır? Biz əgər danışıqlar aparırıqsa, real adamlar və qərarları qəbul eləyən adamlar birbaşa, bir-biri ilə danışmalıdırlar. Yəni, bununla işarə göstərib ki, bu Dağlıq Qarabağda
işğalçı administrasiya bir növ belə də oyuncaq marionet bir fiqurlardır. Və Paşinyan nəyə görə bu misalı mən gətirirəm? Və Paşinyan deməli hakimiyyətə gələndən sonra istədi o formatı qaytarsın, amma alınmadı. İndi isə o açıq bəyan eləyir ki, biz Ermənistan olaraq, dövlət olaraq Azərbaycana qarşı ərazi iddialarını irəli sürüb, hərbi aqressiyasını həyata keçirdib, etnik təmizləmələri həyata keçirdib, indi isə bu torpaqları, işğal olmuş torpaqları özümüzə anneksiya eləyirik, yəni birləşdiririk, mənimsəliyirik. Yəni bu baxımdan onun bəyanatı bunu göstərir. İndi Azərbaycan tərəfi buna nə cavab verməlidir? Mən hesab eləyirəm ki, ilk növbədə Azərbaycan tərəfi o planlaşdırılan New Yorkda nazirlərin görüşünü imtina eləməlidir. Çünki biz vasitəçilərə, yəni Minsk qrupalı vasitəçilərə bu cür mandat verməmişik. Yəni onların mandatında yoxdur. Onların mandatı deyəndə, yəni belə bir sənəd qəbul olunub 92-ci ildə ki, onlar nə edəcəklər, vasitəçiliyi necə göstərəcəklər və hansı əsaslarda sülh bərqərar olunacaqdır. Amma bu mandatda anneksiya siyasəti ya da işğalın siyasətin müzakirəsi və orada vasitəçiliyi nəzərdə tutulmurdu. Yanında Minsk qrupunun bu şərtlər altında, bu mandat altında belə deyək, fəaliyyəti qanunsuz sayılır. Təbii, mandatı kimsə bizə, yəni yuxarıdan gələn bir sənəd deyil. Sadəcə olaraq bu mandatı müzakirə olunub, Minsk qrupanın ölkələri, o cümlədən Azərbaycan və Ermənistan buna dəstək verib, qəbul eləyiblər. Yəni Azərbaycan öz ərazisində olan konfliktə, münaqişəyə vasitəçilik istəyir beynəlxalq təşkilatdan və razılıq verir ki, siz vasitəçiliyi aparın. Yəni, danışıqlarda Xarici İşlər Nazirliyimizin bəyanatlarında da bu həmişə əks olunub ki, danışıqlar və münaqişənin həlli Azərbaycanın ərazi bütövlüyü beynəlxalq hüquq və normaların çərçivəsində olmalıdır. Amma artıq bu norma və çərçivələrdən Ermənistan çıxdı. Axı, bu proses bu, belə deyək, çərçivədən çıxıb və Paşinyan, yəni qonşu dövlətin başçısı birbaşa bəyan edib ki, mən bunu işğal eləyib, mənimsəmək siyasətini aparıram. İndi biz New Yorkda nəyin barəsində danışacaq? Yəni, biz ora gedəndə, yəni biz deyəndə ki, Azərbaycan olaraq, çünki nazir özünü təmsil eləmir, o ölkəni təmsil eləmir. Ora gedib nəyi müzakirə eləyəcək? Və bir məsələ, bu Paşinyanın bəyanatından sonra həmsədirlərin yenə səssizliyi. Yəqin ki, məlumatınız var, biz Real TV televiziyası olaraq həmsədirlərin hər birinin ofisinə ayrı-ayrılıqda müraciət etdik. Ki, bununla bağlı. Ümumiyyətlə, Dağlı Qarabağ münaqişəsində bu danışıqların gedişatı ilə bağlı. Bu da bir səssizlikdir və yeganə ötən həftə Real televiziyasının Moskva müxbiri Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Mariya Zaxarovanın həftəlik o brifinqləri var hər həftə. Orada sual verdi Paşinyanla bağlı. Orada Zaxarovanın cavabı belədir ki, biz tərəfləri danışıqların ilkin mərhələsinə qayıtmamağa məsləhət görürük. Lap başlanğıca qayıtmamağa. Yəni, həmsədlərdən, ölkələrdən yalnız Rusiyanın mövqeyi qismindən bəlli oldu. Mən hesab eləyirəm ki, vasitəçilərdən nəsə soruşmaqdan əvvəl biz öz mövqeyimizi göstərməliyik. Yəni, baş verən hadisələrə Azərbaycan olaraq biz öz mövqeyimizi göstərməliyik, bir mənalı. Çünki bu, adi bəyanatdır. Bu, dövlət başçısının, bizdə müharibədə olan dövlət başçısının çox ciddi və hesab eləyirəm ki, düşünülmüş bir bəyanatdır. Həm daxili siyasəti baxımından, həm xarici siyasəti baxımından. Bizə ona cavab olubmu? Bu məsələ heç olmaz. Xarici nazirlər bəyanat vermişdir. Yazın, bilirsiniz, sözlükü səviyyəsində onu vermək, yəni hansısa pres... Nazirliyi rəsmi bəyanat kimi verilmişdir. Yenə də deyirəm... Və həmsədir ölkələrə də bununla bağlı bəyanat göndərilmişdir. Hesab eləyirəm ki, bu bəyanatın cavabı nə oldu? Açıqlanmadığına görə ictimaiyyətə və mətbuata... Yəni cavabı olmasa,
Ümumiyyətcə, bu verilən bəyanata mən hesab edirəm ki, digər bir hansısa siyasi hadisə daha uyğun olardı. Yəni, bizim təcrübədə buna bənzər hadisələr baş vermişdi. Vaxtilə Milli Məclisdə dövlət başçısı bu müzakirələri aparıb, ictimaiyyəti dəvət edib və s. Yəni, bu baxımdan bu format Azərbaycanın həm hakimiyyətin, həm ictimaiyyətin iradəsini əks etdirən bir format olacaqdı. Yəni, məsələləri müzakirə edib, ondan sonra bəyanat olunmalı idi. Mən şəxsən onun tərəfdarıyım. Çünki indi danışıqlara qatılmaq, şəxsən mən bir bu proseslərdə uzun müddət işləmiş adam kimi, olmuş adam kimi hesab edirəm ki, indiki mərhələdə daha düzgün taktiki baxımından addım ondan ibarət olacaq ki, bu bəyanatdan sonra ya bu bəyanat dezavuirovat deyirlər də, yəni ondan imtina olunmalıdır rəsmi şəkildə, ya da bu bəyanatdan sonra Azərbaycan heç bir əsas görmür danışıqlarda və bu danışıqlardan imtina edir nəyə görə? Bəlkə New York görüşündə Xarici İşlər Nazirinə birbaşa çatdırılması planlaşdırılır. Hesab edirəm ki, bu cür ciddi addım, gərək mən dediyim daha uyğun olardı ki, bu şəkildə olsun. Nəinki nazirin ya da iqtidarın ya da hökumətin rəyi. Burada ictimaiyyət də öz sözünü deməlidir. Yəni, bizə atılan bu belə deyək, top, daha doğrusu daş lazımı səviyyədə onun cavabı olmalıdır. Və burada sadəcə olaraq New Yorkda kimsə desə ki, bu bəyanat pisdir, yəni o bəyanat prosesi dağıdır və s. Bu bəyanat nəinki bir danışıqlar prosesi, vasitəçilik dağıdır. Bu bəyanat bir növ ermənilərin tərəfindən uzun müddət gizlədiyi əsas planını və əsas istəklərini açıq şəkildə göstərdi. Və burada ikinci bir rəy ola bilməz. Bu bir mənalı göstərildi ki, onlar məqsədləri nədir və s. Çünki uzun müddət biz də belə deyək, siz jurnalistlər də separatçı rejim, marionet rejimi, nə bilim, Dağlı Qarabağ, erməni əhalisi və s. Yəni, bu məfhumlar artıq öz əhəmiyyətini itirib. Həm reallıqda, həm də onların mövqeyləri, indi mövqeyləri əgər biz artıq təhlil elədik və görürük ki, artıq bu, belə deyək, onların güya ki, orada ikinci erməni dövləti yaradacaqlar, muxtariyyat veriləcək onlara, Azərbaycan mövqeyi və s. Bunlar hamısı yaddan çıxartmalıdır. Çünki bu bəyanatdan sonra onların heç bir əsası artıq qalmayıb. Onda bir yol oldu ki, ya Ermənistanla artıq başqa danışıqların bir də kontekst məzmunu tamam dəyişməlidir, ya başqa variant? Bilirsiniz, danışıqlar, mən dediyim kimi, əsas problemləri həll eləyən instrument deyildi uzun müddət. Yəni, əvvəl bir neçə ilin ərzində kimsə inanırdı və orada şübhələr vardı, istəklər vardı ki, bu məsələni sülhənə. Artıq bir neçə ildir ki, uzun müddətdir ki, biz hamımız başa düşürük ki, danışıqlar vasitəsi ilə bu problemi həll eləmək mümkün deyil. Bu, indi hamıya bəllidir. İndi adi adama da, mütəxəssisə də, ziyalıya da, fəhliyə də və s. Yəni, bu bir mənalı aydın olan bir məsələdir. Danışıqlar prosesi uzun müddət təbliğatı üsul kimi istifadə olunurdu. Biz həmişə göstərirdik ki, biz sülhü istəyirik, biz danışıqlara hazırıq, amma ermənilər bu danışıqlardan qaçırdılar. Biz də bir neçə dəfə qaçıblar. İndi isə onların bu bəyanatı dırnaq arası bizim üçün bəhanə olmalıdır ki, biz açıq göstərək ki, məhz ermənilər bunu istəyirlər, anneksiyanı istəyirlər və s. Və ondan sonra bu hadisələr öz doğru bir, belə deyək, qiymətini, siyasi qiymətini alıb və beynəlxalq ictimaiyyətə biz açıq deməliyik ki, bunlar bizim torpaqlarımızı işğal eləyib, anneksiyanı istəyirlər. Burada nə danışırlar? Vasitə ki, siz gəlirsiniz mənlə görüşməyə, Azərbaycanla görüş. Siz nə ilə gələcəksiniz? Nə təkliflə?
Siz gəlirsiniz nəyi müzakirə eləməyə? Onlara qarşı sanksiyanı qəbul eləməyə ki, sülh ilə biz təmin eləyəcəyik ki, onlar torpaqları azad eləyəcəklər. Yox, belə bir təklif var, yoxdur. Digər bir təkliflər varsa. Deyin, baxaq görək. Amma söhbət bundan gedir. Aydındır. Çox sağ olun, Tofiq. Minnətdarıq sizə. Bir daha xatırlar ki, Real İnterviu verilişində Dağlı Qarabağ münaqişəsinin ətrafında aparılan danışıqlarda müzakirə olunan bəzi məsələlər və eləcə də Ermənistan rəhbərliyinin qeyri-adekvat bəyanatlarını müzakirə etdik. Təbii ki, studiyamızın qonağı ilə birlikdə qonağımız isə keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov idi. Sağ olun.